Ay İsmail, başına dönüm. Ay Ay İsmail, mən səndən nə istəyirəm mən? Sən sən də Əli Kərimliyə namussuz deyirsən. Əli Kərimli sevənlərə deyirsən. Nə bilmə hər cürə söz deyirsən. Ə, deməli biz nə deyirik ki, mən səni nə, nə arzulayıram? Mən arzulayıram Avropada bizdə elə şeyə pis baxmırlar. Kişi-kişi ilə evlənə də bilərsiz. Mən ə, arzuluyuram inşallah cinsiyyətini dəyişəsən. Balaca belə, balaca, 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 balaca İsmail aylar, balaca, balaca evladlarınız ola sizdən. Ponçik, ponçik evladlarınız ola. Mən nə deyirəm ki, inşallah mən sənə söz verirəm ki, Əli Cərmini hakimiyyətə gələn kimi dövlət büdcəsindən pul ayırdıram. İmanlı siz kimi insanlara, kim ölkədə cinsiyyətini dəyişmək istəyirsə, cinsiyyətini dəyişsin. Mən sənə nə arzuluyuram? Evlad arzuluyuram sənə. Evlad. Qucağına uşaq alasan Qucağına uşaq alasan İsmail. Qucağın boş qalmasın ay İsmail. Qucağına uşaq alasan mən istəyirəmsən. Başqa nə deyim sənə? Arzularım nə ola bilərsə. Mən başqa burada heç bir pis şey üçün bağmıram ki. Mən ə, cinsiyyət dəyişmək, nə bilin, evlənmək, nə bilin, nağıl ayırmaq, belə şeyə pis baxmıram. Mən nə qadın qadınla evlənməyinə. Biz demokratik adamıq. Biz qərb meylli, Avropa meylli siyasət yürüdürük. Siz bizi yanlış tanımırsınız. Bizim ətəyimizdən namaz qılırlar İsmail. Ayzman, sən gəl Daşa təyindən tök, mən sizə hörmətlə yanaşıram. Bütün həyatlı, həyatı fəaliyyətinizə də sadəcə olaraq qoşu ləyfi də bir e, kozumuzu paylaşaqdan belə aramızda olan hesabımızı düzülək. Nə oldu Vi, hamı məndən qorxur? Ə, mən ki xoxanammı? Mən xoxanamam, məndən qorxur. Hey gədən alım gəl, bax gözləyirəm, mən zəng elə danışaq. Ey, nə oldu? Düdə tətə çətəntəm sə.